Sahibkar olaraq mallarımı gömrükdən tez və rahat keçirmək istəyirəm. Bu məsələdə Bakı KOB evi necə kömək edə bilər? Bakı KOB evində gömrük ilə bağlı xidmətlərin təqdim olunduğu beynəlxalq ticarət, inkişaf və logistika zonası və gömrük anbarı fəaliyyət göstərir. Bu sahibkarlara bütün gömrük proseslərini vahid məkanda həll etməyə imkan verir. Bakı Baş Gömrük İdarəsinin Bakı KOB gömrük postu KOB subyektlərinə sənədlərin qəbulu, bəyan etmə və məsləhət xidmətlərini vahid pəncərə prinsipi ilə təqdim edir. Həmçinin yaşıl dəhliz statusu olan yeni nəqliyyat vasitələrinin gömrük rəsmiləşdirilməsi də burada həyata keçirilir. Gömrük anbarı isə idxal və ixrac mallarını təhlükəsiz saxlayır, ödənişlərin ertələnməsi və əlavə logistika əməliyyatları üçün əlverişli şərait yaradır. Kargo vasitəsilə gələn poçt bağlamalarının fiziki və hüquqi şəxslər üçün gömrük rəsmiləşdirilməsi də burada aparılır.